Dəyərli vətəndaşlar, hörmətli diktator TV izləyiciləri. İlham Əliyev bu gün Təhlükəsizlik Şurasının iclasını keçirməklə orada Türkiyəyə qarşı gizli şəkildə şərəfsizcəsinə planlarının deməsindən sonra artıq mən inanıram ki, bundan sonra heç kəsə sirr olmayacaq ki, İlham Əliyev Türkiyənin düşmənidir. Türkiyənin, Ərdoğanın bir nömrəli düşməni varsa, o da ki, İlham Əliyevdir. Təsəvvür edin ki, bu adam Türk ordusunun Qarabağa girməməsi üçün əlindən gələni etməsi bir kənara, bunun üçün Avropa ölkələrinin hamısını Türkiyəyə qarşı ayağa qaldırmağa çalışır. Onsuz da bilirik ki, Türkiyə bugün dünyadan Avropa ilə üz-üzə gəlib, sanksiyalar bir yandan, təzyiqlər bir yandan, bu şərəfsiz İlham Əliyev baxmayaraq ki, Türkiyə o boyda silah yardım elədi bizə. Müharibədən bir balaca da olsaq, üzü ağ çıxmağımızın səbəbkarı məhz Türkiyə oldu. Amma bugün İlham Əliyev oturub Putin əmsinin qucağında və Türkiyəni satmaqla məşğuldur. Siz özünüz qiymət verin, dəyərli vətənlər. Dərhal ölkədə üsyan baş verməlidir. Generallar, ordu generalları, sizin qanınızda Türk qanı axır. Siz buna dur deməlisiniz. İlham Əliyev xəyanətkardır. Sizin illərlə yetişdiyiniz əsgərlərinizin qanını yerdə qoydu. Bugün isə Türkiyəni satmaqla məşğuldur. Türkiyəyə qarşı xain, şərəfsizcəsinə bir plan hazırlayır. Deyir, Avropa ölkələrinə səslənəcəm ki, Türkiyəni durdursunlar, Türkiyəyə qarşı bir şey eləsinlər. Görürsünüzmü? Ay millət, İlham Əliyev Türk dünyasının, Ərdoğanın, bütün Türk millətinin, Türk xalqının, Türk bayrağının düşmənidir. Ondan bizə heç vaxt xeyir gəlməyib, gəlməyəcək də. Dəyərli vətənlər.